Koronavirus zamanı ticaret obyektlerinde hansı tələblər yerine yetirilməlidir? Her bir ticaret obyektinde hem emektaşların, hem de alıcıların sağlamlığının korunmasına dikkatle yanaşılmalı, koronavirus infeksiyasının profilaktikasına dair tələblərə ciddi riayet edilməlidir. Ticaret obyekti zəruri gigiyena vasitələriyle təmin edilməli ve onlar hamı için el çatan olmalıdır. Obyekt daxilində sosial məsafənin qorunmasına ciddi nəzarət olunmalıdır. Ticaret obyektinin bütün əməkdaşları maska taxmalıdır. Maskasız alıcıların obyektə daxil olmasına icazə verilməməlidir. Obyekt daxilində mütəmadi olaraq dezinfeksiya işləri aparılmalıdır. Ticaret obyektində alıcıların sayına nəzarət olunmalı və zərurət yarandıqda istehlakçıların növbə ilə girişi təmin edilməlidir. Koronavirusa yalnız birlikdə qalib gəlmək mümkündür. Biz birlikdə güclüyük.